Jalə, axşamınız xeyir olsun. Xanın kəndindən salamlayıram sizləri. Bəli, sənin də vurğuladığın kimi böyük bir sammiti Azərbaycan ev sahibliyi edir və 1 iyul tarixindən etibarən start götürüb və biz də media nümayəndələri ilə birlikdə izləyirik. Həmin informasiyaları izləyicilərimizin diqqətinə çatdırmağa çalışırıq. Xülasə olaraq kiçik formada bir xatırlatma eləyim. 1 iyul tarixindən etibarən ilkin istiqamətimiz Ağdam üzrə oldu və Ağdamda forum keçirildi. Forum gənclərlə bağlı idi ki, müəyyən ölkələrdən İqtisadi Əməkdaşlıq Təşkilatına üzv olan 10 ölkənin nümayəndələri, eləcə də nazirləri çıxışlar etdilər və çıxışları zamanı gənclərin prioritet məsələləri, gənclər çünki bizim gələcəyimizdir deyə vurğuladılar ki, onların inkişaf istiqaməti və lazımlı kadrların yetişdirilməsi istiqamətində hansı işlər görülməlidirsə, məhz o işləri həyata keçirməliyik deyə vurğuladılar. Bundan sonra isə artıq bugün biz 2 forma ev sahibliyi etdik. Azərbaycanın müxtəlif istiqamətlərindən biri Laçında, digəri isə Şuşada baş tutdu. Şuşada biznes forumu, Laçında isə qadınlar forumu həyata keçirildi və biz də həmin forumlarda ötən buraxılışlarımızda informasiyaları diqqətə çatdırmışdıq. Ancaq qısaca olaraq bunu da xatırlatma eləyim ki, maraqlı məqamlar ortaya çıxdı. Hətta statistik rəqəmlər də var idi ki, həmin rəqəmlərdə qadınlarla bağlı gender bərabərliyinin qorunub saxlanması istiqamətində görüləcək işlərlə bağlı idi və qeyd etdilər ki, qadınların gələcəkdə daha da söz sahibinə çevrilməsi üçün, nüfuzlu olması üçün mütləq şəkildə qadınlar iqtisadi asılılığı az olmalıdır ki, onlar sosial eləcə də siyasi məsələlərdə də daha hökmlü olsunlar deyə. Ancaq Azərbaycanda acı reallıqlardan biri ondan ibarətdir ki, əsasən valideynlər vəsaitlərini, investisiyalarını oğula yatızdırırlar və qızları da bu biraz azalma prosesinə gətirib çıxardır. Ona görə də təhsil tələbə kredit fondundan yararlanan qızların sayı 26 mindir. Eyni zamanda təhsil alanların sayı isə 35%dir ki, bu istənilir ki, Təhsil Nazirliyi tərəfindən bu faiz nisbəti 40-a yüksəlsin deyə vurğulandı. Buna görə də mütləq şəkildə vəsaitlərin yatırılmasına çağırışlar olundu. Bununla yanaşı BMT-nin baş katibinin müavini də video konferans vasitəsilə foruma qoşuldu və o da bildirdi ki, bugünə qədər qadınların dünya bazarına, eləcə də əmək bazarına çıxışı üçün 90 milyondan çox vəsaitlər yatızdırmışıq və Azərbaycanda keçirilən İqtisadi Əməkdaşlıq Təşkilatına görə çox sevinirik və bizim ümidlərimiz çoxdur ki, yenidən investisiyalar yatırılacaq ki, qadınlarımızın əlçatanlığı daha da rahat formada olsun deyə vurğulandı. Bununla yanaşı biznes forumunda, Şuşada keçirilən forumda da iqtisadi məsələlərə toxunuldu ki, Azərbaycan 1992-ci ildən İqtisadi Əməkdaşlıq Təşkilatına üzvdür və üzv dövlətlər Azərbaycana bugünə qədər 22 milyarddan dollardan çox Azərbaycana vəsaitlər köçürüblər və bu da çox yaxşı bir tendensiyadır və bu tendensiyanın davam etdirilməsi istiqamətində də bu ildə Azərbaycan ev sahibliyi edir bu sammitə və bu sammitin Xankəndidə, Ağdamda, Laçında, Şuşada keçirilməsi də çox mötəbər bir andır. Çünki Xankəndini həqiqətən də biz ölkələrdən, xaricdən gələn nümayəndələrə göstərəcəyik ki, münaqişə zonası deyil. Bura Azərbaycanın müəyyən bir Qarabağ ərazisidir və Azərbaycan ərazi bütövlüyünü, suverenliyini bərpa eləyib və hazırda Xankəndidə bərpa quruculuq işləri sürətlə davam edir. Elə kadrlardan da siz görürsünüz. Hər tərəf daha da təmizlədir və yollar salınır. Eyni zamanda yeni otellər, yeni binalar tikilir, müəyyən inzibati binalar tikilir ki, bu da çox gözə oxşayan bir mənzərədir təbii ki və bura gələn üst tutan turistlərin də sayı çoxdur. Biz onlarla da həmsöhbət oluruq. Həqiqətən də Xankəndinin, Laçının, Şuşanın özünə görə, özünə məxsus bir gözəllikləri var və bu forumunda artıq ayın 4-də yekun proses həyata keçiriləcək ki, bu yekun prosesində də 10 ölkədən çox nümayəndələr, eləcə də liderləri üst tutacaq. Həmin liderlər arasında Rəcəb Tayyip Ərdoğan da yer alacaq. Eyni zamanda İranın prezidenti də Azərbaycana üst tutacaq və Rəcəb Tayyip Ərdoğan birbaşa Laçın aeroportuna eniş edəcək təyyarəsi və təbii ki, qarşılanma mərasimində də ölkə başçısı İlham Əliyev iştirak edəcək. Və biz də media nümayəndələri olaraq bu 4 gün ərzində hansı informasiyalar olursa sizin diqqətinizə çatdırmağa çalışırıq və bir daha xatırladıram ki, hazırda Xankəndidəyik və son nöqtəmiz də elə Xankəndində olacaq və media nümayəndələri ilə birlikdə həmin bağlanış mərasimində iştirak eləyəcək və hazırda Xankəndi baxmayaraq ki, axşam saatlarıdır Jalə, yenə də burada ustalar fasiləsiz formada işləyirlər ki, qonaqları yaxşı formada qarşılaya bilsinlər. Çatdıracağım məlumatlar hələlik bundan ibarətdir və sözü yenidən sən ötürürəm.